Salam Ərbaxtın seyir örmətli izləyicilərimiz. Bugün Xırdalanda Xəzinə Palas restoranın yaxınlığında 119 nömrəli marşrutun 250-300 metrlik məsafəsində gözəl bir 2 mərtəbəli 4 otaqdan ibarət həyət evimiz çıxıb satışa. Biz hal-hazırda evimizin içindəyik. Bura evimizin qonaq otağıdır. Evimiz yeni təmirdən çıxıb, kombi xətti çəkilib, qazı, suyu, işığı daimidir, sənədi qupcadır. Birinci mərtəbədə yerləşir bir qonaq otağı, mətbəx və sanitar qovşağı. Ev quruq cüt daşla tikilib, 4 daş kürsülüdür. Oraya yerləşir belə bir mətbəx. Mətbəx də genişdir. Pəncərələrin qarşısı açıqdır, hər birinə gün işarə düşür. Təsir yerləşir birinci mərtəbədə olan sanitar qovşağı, aksesuarlar da qoyulub. Sə qalxaq ikinci mərtəbəyə. Sənədi qupcadır, dediyim kimi. İkinci mərtəbəyə qalxan kimi sanitar qovşağı yerləşir. İkinci mərtəbənin koridor hissəsidir. Və burada belə bir yataq otağı yerləşir. Burada isə ikinci mərtəbədə yerləşən İkinci böyük yataq otağıdır. Yataq otağının balkona çıxışı var. Öz həyətinə baxın. Bir də yerləşir ikinci mərtəbədə olan üçüncü yataq otağı. Aşağı həyətində göstərmişsə desək yerləşir belə bir həyəti var, xudmanı həyəti var. Sənət qupcadır, dediyim kimi qazı suyu işığı daimidir. Evim hər tərəfi yaşayışdır. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Sizə şurub ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.